Deməli, xəritə sxemdə işarələnmiş ölkələrin oxşar və fərqli xüsusiyyətlərinə əsasən yanlış ifadələri müəyyən edin. Burda 1-ci işarələnmiş Rusiya Federasiyasıdır. 2-ci isə Fransadır. Yəni oxşar və fərqli e, xüsusiyyətlərə əsasən yanlış ifadələri müəyyən edin. Yəni burda 1 hər ikisinin oxşar cəhətidir, 2 fərqli cəhətdir. Yerində yazılmayanı tapmalıyıq. Deyir ki, Mülayim dəniz iqlim tipinin yayıldığı ərazilər mövcuddur. Bu doğrudur. Həm Fransanın şimal hissələrində, həm də e, Rusiya Federasiyasının ərazisində, e, xüsusən Şak e, tərəfdə Kamçatka yarımadası ərazində mülayim dəniz iqlim tipinin yayıldığı ərazilər mövcuddur. Yəni oxşar yerdə yazılıb. Bu doğru yerində yazılıb. Dünyanın əsas neft-qaz ixracatçılarından biridir. Bu səhvdir. Dəyərli müəllimlər, oxşar əlamət deyil bu. Rusya Federasiyası dil dünyanın əsas neftqaz ixracatçılarından biridir, lakin Fransa e, dünyanın əsas neftqaz ixracatçılarından deyil. Ona görə də yerində yazılmamışdır. İki yanlışdır. Hind-Avropa dil ailəsinə aid olan dillərdə danışan xalqlar yaşayır. Bəli, doğrudur. Hər ikisi Hind-Avropa dil ailəsinə mənsubdur. Ruslar Slaviyan dil qrupuna, e, fransızlar isə German dil qrupu, e, üzr istəyirəm, Roman dil qrupuna daxildirlər. Ona görə də 3 olmayacaq. Atlantik okeanına birbaşa çıxışı var, bəli, hər iki ölkənin Atlantik okeanına birbaşa çıxışı var. Deməli, yerində yazılmayan, yəni oxşar xüsusiyyətlərdən yalnız 2 səhvdir. Fərqli xüsusiyyətlərə baxırıq. G20-nin üzvüdür, eee, G20-nin eee üzvüdür. Eee, bu fərqli anlayış deyil. Hər ikisinin ortaq cəhətidir. Hər ikisi G20-yə daxildir. Yəni fərqli deyil, oxşar cəhətdir. Ona görə də yerində yazılmır. Yəni fərqli xüsusiyyətlərdir. Federal respublikadır. E, deməli Rusiya Federasiyası olsa da Fransa unitarddır. Yəni fərqli xüsusiyyətdir yerində yazılıb. NATO hərbi bloquna üzv ölkələrdəndirlər. Fransa NATO-ya üzv olsa da Rusiya Federasiyası NATO-ya üzv deyil, fərqli xüsusiyyətdir, yəni yerində yazılıb. Yerində yazılmayanlar 2 və 5 sualımızın düzgün cavabı B variantı olacaqdır. Növbəti 7-ci sualımıza baxırıq. Kənd təsərrüfatı ilə bağlı verilmiş fikirlərdən hansı doğrudur? Strukturu bilavasitə təbii şəraitdən asılıdır. Elə sualımızın düzgün cavabı A variantı olacaq, dəyərli müəllimlər. Kənd təsərrüfatının strukturu bilavasitə təbii şəraitdən asılıdır. Burada həm aqroiqlim ehtiyatlarının olması, həm əkinə yararlı torpaq sahələrinin olması, həmçinin otlar və bitənəklərin geniş yayılması, yəni təbii şərait bilavasitə kənd təsərrüfatının inkişafına təsir göstərən əsas amil hesab olunur. E, B variantında deyir ki, orqanik bitkilərin məhsuldarlığı daha yüksəkdir. Yanlışdır. Parnik bitkilərinin, yəni orqanik olmayan, gen modifikasiyası olunmuş və ya parnik şəraitində, istixana şəraitində yetişdirilən bitkilərin məhsuldarlığı daha yüksək olur. Latın Amerikasının geridə qalmış ölkələrində əsasən biotehnologiya inqilabının nəticələrindən geniş istifadə olunur. Xeyr, geridə qalmış ölkələr biotehnologiya inqilabının nəticələrindən geniş istifadə edə bilməzlər. Biotexnologiya inqilabının nəticələrinin heyvandarlığa tətbiq edilməsi mümkün deyil. Yanlışdır. Təbii ki, tətbiq etmək mümkündür. Almaniya və Avstriya da hazırda yaşıl inqilabın nəticələrindən geniş istifadə olunur. Yanlışdır. Yaşıl inqilabın nəticələri əsasən inkişaf etməkdə olan ölkələrdə daha geniş istifadə olunmuşdur. Hal-hazırda isə bundan demək olar ki, heç bir dövlətdə istifadə edilmir. Sualımızın düzgün cavabı A variantı olacaq. Növbəti 8-ci sualımıza baxırıq. Bəşəriyyətin əsas ekoloji problemlərini müəyyən edin. Meşələrin sahəsinin kəskin azalması doğrudur. Bu bəşəriyyətin əsas ekoloji problemlərindəndir. Şirin su ehtiyatlarının azalması, buzulaqların azalması ə daha doğrusu şirin su ehtiyatlarının artması xeyr bu yanlışdır şirin su ehtiyatları getdikcə tükənməyə doğru gedir atmosferdə ozon qatının deşilməsi və karbon qazının çoxalması bu doğrudur əsas ekoloji problemlərdəndir məhsuldar torpaqların azalması səhralaşma və qlobal istiləşmə bu da doğrudur əhalinin təbii artımının çoxalması ərzaq çatışmazlığı bu ekoloji problem deyil Dəyərli müəllimlər, bizdən ekoloji problemlər istə. Bəşəriyyətin qlobal problemi olsa da, ekoloji cəhətdən problem deyil. Tropik meşələrin çoxalması bu yanlışdır. Tacada qırılır. Ona görə altını da çıxır. 1 3 4 sualımızın düzgün cavabı E variantıdır. Növbəti qlobal ekoloji böhranın nümunə kimi nələri göstərmək olar? Ukraynada Çernobil hadisəsi bu qlobal deyil, lokaldır. Ona görə çıxırıq. Avropada turşulu yağışlar doğrudur, qlobal ekoloji böhrandır. Amazoniya meşələrinin qırılması lokaldır. İstixana effekti, bəli, qlobal ekoloji problemidir. Dünyada uran hasilatı lokaldır, çıxarılan ərazilərdə. Ozon deşiklərinin formalaşması bəli, qlobaldır. Sualımızın düzgün cavabı 2 4 6, yəni B variantı olacaq. Növbəti 10-cu suala baxaq yanlış variantı seçin. Amerika qitəsində təbii zonaların hamısı ekvatora nəzərən simmetrik e, yerləşmir. Doğrudur. Amerika qitəsində e, təbii zonalar hamısı ekvatora nəzərən simmetrik yerləşmir. Çünki Şimali Amerikanı biz götürsək, qitə deyəndə birlikdə qəbul edilir. E, Orda hamısı simmetrik deildir ə e, doğru ifadədir. KEP yarmadasında dekabr, fevral ayları ilin digər aylarına müqayisədə daha yağıntılı keçir. Bəli. KEP yarmadası e, cənub yarımkürəsinin subekvatorial iqlim qorşağında yerləşdiyinə görə və cənub yarımkürəsində dekabr, fevral ayları yay ayları olduğuna görə yayda ekvatorial havalar üstünlük təşkil edir və daha çox yağıntı düşür. Doğru ifadədir. Şimali Afrika və Avrasiyanın bəzi səhraları üçün səmum küləkləri səciyyəvidir. Doğrudur burada da yanlışlığı yoxdur. Avstraliyanın cənub hissəsində olan bütün enliklərin hamar səthi üzərində günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərq 47 dərəcədir. Doğrudur. Avstraliyanın cənub hissəsi, yəni cənub tropikindən cənubda qalan hissələrinin əksəriyyətində bütün enliklərin hamar səthi üzərində mülayim enliklərdə, xüsusən mülayim iqlim qurşağında daha e üzr istəyirəm Mülayim işıqlanma qurşağımda olan bütün məntəqələrdə günəşin maksimum və minimum düşmə bucaqları arasındakı fərq 47 dərəcəyə bərabərdir ifadə doğrudur. Braziliya və Dekan yaylalarının iqliminin formalaşmasında qərb küləkləri ən böyük rol oyan məlikdir. Yanlışdır. Burada e, ən böyük rol oyan məlik Passat küləkləri olacaqdır. Ona görə E variantı